Həkim Kamal Abdullaya müraciət edən Hacıyev Nüsrəddin iddia edir ki, o uroloji xəstəliyinə görə Kamal həkimin yanına gedir. Lakin həkim xəstənin dediyi yeri yox, başqa yerə əməliyyat edir. Xəstəyə isə İran dərmanları sataraq onu evə göndərir. Dərmanları atan Nüsrəddin axşam zəhərlənir və həkimə zəng edir. Həkim isə yeni resept yazır. Daha sonra aldandığının fərqinə varan şikayətçi həkimi məhkəməyə verir və heç bir nailiyyət qazana bilmir. Daha ətraflı video reportajda. Yuma bilmərəm. Mən onda gələ bu həyatdə yaşamayam. Ya gedəm təpəsinə gülləni vuram, öldürəm, ya da gedəm Avropa məhkəməsinə müraciət edəyəm. Hacıyev Nüsrəddin. Şikayətiniz nə ilə bağlı? Qardaş, mən aprel ayının 21-də getdim Kamal Abdullayev adına klinikaya. Məndə bu elə bir şey Mumaya kanalı ilə əlaqədar getdim. 2 ay həkim, bəs mənim özüm öz əlimlə basıb öz başıma belə bir oyun açmışam. Kanal vuruluqdur. Bildə ki, məndə sili kisəsində daş da var idi. Getdim Gəncədəki əməliyyata. Mənə dedilər ki, biz bu daşı götürə bilərik. Amma maya kanalı bizdik deyil. Mənim də əsas incədə maya kanalı olduğuna görə Gəncədə qoymadım lazerindən bu daşı götürürlər. Mən dedim, açıq əməliyyat elətdirmək istəyirəm ki, əsas məni incədə bu maya kanaldır. Maya kanalı düzəlsin, daş sonra da götürdürə bilərəm. Dedi, yox, açıq əməliyyat bizdik deyil. Mən də açıq əməliyyat bunlarlıq olmadığına görə gəldim burada. Başıda Kamal Abdullayev adına klinikaya, Kamal Abdullayevə gəldi, müraciət elədim ki, bəs başıma belə bir iş gəlib. Bu da mənə dedi ki, mən o kanalı da düzəldərəm, daşı da elə-belə sağ pay olsun deyə götürərəm. Dedim, Allah sən balanı saxlasın. Bu ataz varsa məni aldadı, məni açıq əməliyyat edib, daşı götürüb, amma kanala əlim vurmuyub. Özlə bizim danışığımız belə olubdur ki, bir həftə yeməyim, içməyim də, dava dərmanım da, ödədiyim pulun içində olmaq şərtiylə mən xəstəxanada qalacağam. Nə qədər pul ödədim? 750 manat ödədim. Ödədiyim pulun da içində bir həftə mən xəstəxanada qalmalıyam. Davam dərmanım həmin bu pulun içində olmaq şərtiylə. Amma mən şənbə günü saat 4-də əməliyyat oldum. Bazar günü saat 2-də məni xəstəxanadan çıxartdı. Mən elə bildim ki, mən tamamilə yaxşıyam ki, indi bu professorzada adı aldığına görə elə bildim bir yönlü həkim Akazbasa fırıldağın biriymiş. Mənim məndən aldığı pul hamısı bunun cibinə girsin deyə, hökumətə pul ödəməsin deyə, məni şənbə bazar gününə salıb, iş vaxtı olmayan günlərə salıb, məni bazar günü xəstəxanadan çıxartdı, gəldim evə. Gəldim evə, evdə mənim üçün vəziyyətim pisləşdi. Təzyiqim yenidə 60-ın 40-a. Günün də yazdığı dərmanlar, Akazbasa, Xarab İran dərmanları, hansını attım, zəhərlənmə verdim ha. Təzyiqim yenidə 60-ın 40-a. Gecə üstümə skori gəldi. Skori da mənim damarlarımı da bu iynə vura bilmədi. Mən o vəz dərəcədə mən öncə ölümlə üzbəyiz vəziyyətə düşdüm. Və nəsə zəng elədim, ay həkim, bəs başıma bir iş gəlib, deyə o dərmanları təcil olaraq saxla, səhər tezdən gəl yanıma. Səhər tezdəndən durdum, yenə getdim onun yanına. Götdüm bunun yanına, götdüm, mənə başqa reseplər yazdı. Bu başqa reseplər də yenə həmin bunun kimi atdığım dərmanlar hamısı mənə əksinə başladı təsir göstərməyə. 24 gün müddətində bu bax belə davam elədi. Bucaq baxdım ki, mənim bucaq həyatım əldən gedir həqiqətən də. Getdim, ay həkim, axı mənim elə sənin üstünə gəldiyim bu dərdimlə əlaqədar iş deyəsən, sən mənə heç nə eləməm, sənə nə daşı götürüb qoy. Dedim, mən daşı götürmüşəm, daha başqa heç nə eləməmişəm ki. Dedim, bəs mən daşı götürməkdir, götürməkdir. Bunu Gəncədə lazerlə məndən götürürdülər də, oksigendə lazerlə götürürdülər də. Belə mən götürdülərdim, açıq əməliyyat elətdirmişəm ki, əsas mən bu kanalla bağlı, məni incidən buradır. Burada şişifti olubdur, bu boyda qaqa çək eləyib, öldürür məni, ağrı vurur ürəyəmə. Bu, mənim üçün polis çağırdı ki, bu adam məni gəl burdan narahat eləyir, bunu burdan açın. Polis də baxdı ki, həqiqətən mənim başıma oyun açıb. Dedi, qaqaş, bunlar harın neft apar, bunu ver, məhkəməyə qoy, məhkəmə bunun işinə baxsın. Akayız varsa bunun əli o qədər uzun olduğuna görə, heç bunun məhkəmə də buna əli girmirmiş. Məhkəmə də budur, 8 aydır mənim başıma bu oyun açıb. Məni göndərdi bunun 10 il işlədiyi xəstəxanaya, elə bir üçün ekspertiziya. Ekspertiziyanın həkimləri də dedi, Kamal Abdullayev bizim 10 illik həmkarımızdır. Biz nətər onun əleyhinə sarı rəy verək.
Dedim o kişi, indi sənin həmkarındır deyən bu cəmaatın başına oyun açmalıdır. Sənin gözünün qabağında görürsən, iki putulkada qanı qoymuşam, bunun əməliyyatından sonra məndə olan qanaxma ilə olan qan putulkalarını qoymuşam qabağına ki, bax bu Kamal Abdullayevin əməliyyatından sonra baş verəndir. Mən gecələr bu qanın qorxusundan yata bilmirəm. Kasol atmasam, gecə səhər dururam ki, ücretsiz ikisəm qanla, laxta qanla dolub. Bacı da mənim bağışlasın, ciddiyə gedə bilmirəm. Bayaq vurguladınız ki, deməli siz Space və Lider kanalı bəli, açıqsınız. Bəli, bəli. Nə baş verir, niyə vermədiniz? Qardaş, mənim ələcim kəsildi, bu məhkəmə ilə ekspertiziyanın arasında dokumentlərimi itibata saldılar 2 ay yarım. Bununla əlaqədar götdüm, prezidentimizə məktub yazdım. Prezidentimiz də Ali Məhkəməyə göndərdi mənim məktubumun cavabı ki, bu adamın işinə baxılsın. Ali Məhkəmədən də 2 ay yarım gözlədim, xəbər çıxmadı. Zəng elədim ki, bəs mən gəlim, ay kişi, mənim böləmi, mən gecələ qorxudan yuxu yatmıram, gəlim mənim dərdimə. Bana dedi, məktub göndərmişik, hava məktub gələr. Dedim, axı məktub 2 ay yarımdır gəlib çıxmayan məktub. Bəlkə bundan sonra da bir 2 ay yarım çəkəcək, axı mən öləm. Dedi, yox, sənin üçün bir paştalyonuz adam indi sənin deməyinlə. Mən də dedim, rast ki, belədir, mən önce başqa yerlərə müraciət edəcəm. Getdim, Space kanalını çağırdım, dərdini bizə danış. Amir Xəlil gəldi, həyətdə çəkiliş apardı. Çəkilişin də anonsu televizorda verildi. Öz də anonsun da başlığı belə idi. Baş kəşfiyyatçının başına gələn nə gətirilən əhvalat. Anonsu da verildi, qaqa. Məni çağırdılar, ayın elə bir ki, 8-i gələk həyətdə çəkiliş apardı. Onu çağırdılar Space kanalına. Space kanalında da. Mən ora gedəndə Amir Xəlil gəldi mənə dedi ki, professor sənin bura gəlməyindən xəbər tutub. Bura təpki göstərilir, yuxarıdan təpki göstərilir ki, o adamı qoymayın efirə çıxar. Mən də səhərdən müdiriyyətlə burada spordayam, sahə görə. Verilişin axırı da olsa səni çıxartmalıyam. Akazbaysa bunlar da kələyi bundan ibarət olubdur ki, verilişin axırında lentə qutaran vaxtı məni çıxardıb yalan yerə danışdısınlar. Amma verməsin. Amma yox. Heç Akazov anonsu reklam olunmuş verilişi də televizordan yayındadılar, vermədilər. 10 milyondan əhali səbirsizliklə gözlədiyi verilişi başında, başlığında görünə tər qoyub. Baş kəşfiyyatçının başına gətirilən əhvalat. Bu 10 milyonun gözündən bu verilişi yayındırdılar. Sonra neylə? Liderə getdim. Sonra getdim Lider kanalına müraciət elədim. Lider kanalı dedi ki, nə olsun, səni efirə çıxardacaq. Qarda getdim Lider kanalına ki, oradan Kamal Abdullayev xəbər tutandan sonra məni Lider kanalına da qoymadılar çıxam. Oradan da, orada da söz söhbət yarandı. Dedim, mən qəsd adamam, məni əgər efirə çıxartmayar raydınızsa, siz məndən üzə qazanç yeri kimi istifadə edirsiniz də. Hə, deyilə çıxır. Hə, deyilə çıxır deyəndə heylədir də, qardaş. Məni çayırıb aparıb ora, professora zəng edir ki, bəs flankəs gəlib burada səndən şikayətə. Nə qayra? O da deyir, bu qədər verirəm, onu qoymaya efirə çıxsın. Belə çıxır da, bu ayrı nətər ola bilər. Məni bu 10 milyonun qarşısında anonsu verilmiş verilişi efirdən yayındırmaq nəyin xatirinə ola bilər? Ancaq bu pulun xatirinə ola bilər də, başqa nə ola bilər? Bəyək dediniz ki, Avropa məhkəməsinə qədər də olsa siz haqqınızı tələb edərsiniz. Bəli, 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 mən onsuz da, bu işin axırı mən yenə də bax yazmışam, cənab prezidentimizə də yazmışam, Fikrət Məmmədova da yazmışam, bu məktubları da göndərirəm. Bu məktublarım da cavabsız qalsa, bundan sonra mən məcburiyyət qarşısında qalıb Avropa məhkəməsinə çıxacağam. Bu mən ayrı